Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycan Müdafiə Nazirliyi Azərbaycan ordusunun Xocavənd rayonunun Tağavird kənd istiqamətində atəş açması barədə məlumatlara münasibət bildirib. Nazirlikdən verilən məlumata görə, ermənilərin yaydıqları bu informasiyalar həqiqəti əks etdirmir. Erməni sosial şəbəkələrində Rusiya zülməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində ordumuzun bölmələri tərəfindən Xocavənd rayonunun Tağavird kəndi istiqamətində güya atəşin açılması barədə yayılan məlumat yalandı. Təxribat xarakteri daşıyır deyə Müdafiə Nazirliyindən qeyd olunub. Amiya Prezidentinin səlahiyyətlərinin icrası Akademiyanın 1-ci vice-prezidenti Akademik Ayrif Həşimova həvalə olunub. Bu barədə Amiyanın ümumi yığıncağında qərar qəbul edilib. Qeyd edək ki, Amiyanın prezidenti Ramiz Mehdiyev fevralın 14-də istifa verib. Rusiya Prezidenti Vladimir Putin ehtiyatda olan Rusiya vətəndaşlarının 2022-ci ildə hərbi toplanışa çağırılması haqqında fərman imzalayıb. Müvafiq sənəd hüquq informasiyanın rəsmi internet portalında dərc olunub sənəddə deyilir. 2022-ci ildə ehtiyatda olan Rusiya vətəndaşları Rusiya silahlı qüvvələrində, dövlət təhlükəsizliyi orqanlarında və federal təhlükəsizliyi xidməti orqanlarında hərbi toplanışa çağırılsın. Fərmana uyğun olaraq hökumət və regional hakimiyyət orqanları toplanışla bağlı tədbirlərin həyata keçirilməsini təmin etməlidir. Ukrayna ordusunun əsgəri Donbasda atəş nəticəsində qəlpə yarası alaraq həlak olub. Bu barədə korrespondent məlumat yayıb. Kiyevdə separatçıların 122 mm-lik artilleriya sistemləri, 120 mm-lik və 82 mm-lik minatanlardan müxtəlif sistemlərin qumbaratanlarından istifadə etdiyini bildiriblər. Bundan əlavə Ukraynanın rəsmi orqanlarının məlumatına görə Donetsk vilayətinin toqquşma xəttinə keçən pilotsuz təyyarənin uçuşu qeyd alınıb. ABŞ prezidenti Joe Biden Ağ Evdə jurnalistlərə müsahibəsində Ukrayna ətrafındakı vəziyyətdən danışıb. Ukraynanın Donetsk və Luqansk vilayətlərinin separatçıların nəzarətində olan ərazilərində vəziyyətin gərginləşməsinə toxunan Biden, Vladimir Putinin Ukraynanı işğal etməyə qərarının dəqiq olduğunu deyib. Kiyevin hədəf olacağını bildirən ABŞ prezidenti Rusiya qüvvələrinin gələn həftə Ukraynaya hücum edəcəyini vurğulayıb. Biden vurğulayıb ki, fevralın 24-dən əvvəl hərbi əməliyyatlar başlasa, o zaman Rusiya və ABŞ arasında diplomatiya yolu bağlanacaq. Ağ Ev rəhbəri bildirib ki, Ukraynanın güya Donbasın separatçıları nəzarətində olan hissəsinə hücum planlaşdırması ilə bağlı yayılan xəbərlər əsassızdır və məntiqə zidddir. Səhv etməyin, Rusiya öz planlarını davam etdirsə, fəlakətli və lazımsız müharibəyə görə məsuliyyət daşıyacaq, deyə Biden əlavə edib. Biden bundan əvvəl də Ukraynaya 500 milyon dollar məbləğində humanitar yardım etdiklərini açıqlayıb. Bu həftənin əvvəlində də rəsmi Kiyevə iqtisadi dayanıqlığını gücləndirmək üçün 1 milyard dollara qədər əlavə hökumət krediti verəcəklərini bildirib. Beynəlxalq tərəfdaşları Donbasda Rusiyanın təxribatlarını pisləməyə çağırırıq. Bu barədə Ukrayna Xarici İşlər Nazirinin yaydığı bəyanatda deyilir. Biz Rusiya Federasiyasının kütləvi dezinformasiya kampaniyasına başlamasını, Minsk razılaşmaları ilə qadağan olunmuş silahlarla Ukraynanın mövqeylərini və mülki infrastrukturu atəşə tutmasını, təhlükəsizlik vəziyyətini gərginləşdirməsini izləyirik. Biz beynəlxalq ictimaiyyəti, xarici dövlətlər və beynəlxalq təşkilatları Rusiyanın və onun Donbasdakı işğalçı administrasiyalarının siyasi və diplomatik həll prosesinə mane olan təxribatlarını dərhal pisləməyə çağırırıq, deyə bəyanatda qeyd olunub. Nazirlər Kabineti qazdan istifadə qaydalarının təsdiq edilməsi haqqında 12 may 2011-ci il və sudan istifadə qaydalarının təsdiq edilməsi haqqında 17 yıl 2014-cü il tarixli qərarlarında dəyişiklik edib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərarə əsasən qaz paylayıcısının səlahiyyətli nümayəndələrinin sahibkarlıq subyektlərinin fəaliyyət göstərdiyi yerlərə gəlməklə və müqavilə şərtlərinin yerinə yetirilməsini tələb etməklə bağlı fəaliyyəti sahibkarlıq sahəsində aparılan yoxlamaların tənzimlənməsi və sahibkarlara maraqlarının müdafiəsi haqqında qanunun tələbləri nəzərə alınmaqla həyata keçirilir. Qaz paylayıcısının səlahiyyətli nümayəndələri sahibkarlıq subyektlərinin qaz sayğacılarının göstəricilərinin oxunması zamanı həmin sayğaca müdaxilə
ilə habelə sayğacdan kənar paylayıcı şəbəkəyə qanunsuz qoşulma hallarını müəyyən etdikdə, sahibkarlıq sahəsində aparılan yoxlamaların təmizlənməsi və sahibkarların maraqlarının müdafiəsi haqqında qanun tələbləri nəzərə alınmaqla yoxlama keçirilməsi ilə bağlı tədbirlər görülməlidir. Su təchizatı və kanalizasiya müəssisəsinin səlahiyyətli nümayəndələri sahibkarlıq subyektlərinin su sayğaclarının göstəricilərinin oxunması zamanı həmin sayğaca müdaxilə, habelə sayğacdan kənar su təchizatı və ya kanalizasiya sisteminə qanunsuz qoşulma hallarını müəyyən etdikdə, sahibkarlıq sahəsində aparılan yoxlamaların tənzimlənməsi və sahibkarların maraqlarının müdafiəsi haqqında qanun tələbləri nəzərə alınmaqla yoxlama keçirilməsi ilə bağlı tədbirlər görülməlidir. Su təchizatı və kanalizasiya müəssisəsinin səlahiyyətli nümayəndələrinin sahibkarlıq subyektlərinin fəaliyyət göstərdiyi yerlərə gəlməklə və müqavilə şərtlərini yerinə yetirilməsini tələb etməklə bağlı fəaliyyəti, sahibkarlıq sahəsində aparılan yoxlamaların tənzimlənməsi və sahibkarların maraqlarının müdafiəsi haqqında qanun tələbləri nəzərə alınmaqla həyata keçirilir. Bugün Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığınacağı keçirilib. AMEA Rəyasət Heyəti Mətbuat Xidmətindən Mətbuat Azərbaycan məlumata görə yığıncaqda AMEA Prezidenti Ramiz Mehdiyev çıxış edib. O qeyd edib ki, Rəyasət Heyətinin fevral ayının 14-də baş tutan iclasında yaşı ilə əlaqədar vəzifəsini tərk etdiyini və bu məsələ ilə bağlı dövlət başçısı İlham Əliyevə müraciət edəcəyini bildirib. Məlum edirəm ki, mən Azərbaycan Respublikasının Prezident cənab İlham Əliyevə müraciət məktubu göndərərək uzun illər dövlət başçımızın rəhbərliyi ilə administrasiyanın rəhbəri işlədiyim dövrdə və akademiyanın prezidenti kimi fəaliyyətimdə mənə göstərdiyi yüksək etimada, diqqət və qayğıya görə dərin minnətdarlığımı bildirmişəm. Bir məsələni xüsusi demək istərdim. Belə mürəkkəb regionda dövlətə başçılıq etmək böyük əzm, istedad, güclü iradə, yüksək siyasi bacarıq tələb edir. Azərbaycan xalqı çox xoşbəxtdir ki, onun bütün bu ali keyfiyyətləri özündə birləşdirən lideri var. Dərin minnətdarlığı sizə deməyi özümə borc bilirəm ki, həm Ulu Öndər Heydər Əliyev, həm də hörmətli prezidentimiz İlham Əliyev mənim əməyimə yüksək qiymət veriblər. Mən bundan sonraki həyatımı, bilik və təcrübəmi də prezident İlham Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan dövlətinin daha da inkişaf edib möhkəmləndirilməsinə həbələ elmi fəaliyyətə həsr edəcəyəm. Akademiya prezidenti çıxışının sonunda 2 il 4 ay ərzində onunla birlikdə çalışmış rəyasət heyəti üzvlərinə, İlmi Tədqiqat İnstitutunun kollektivlərinə, aparatın əməkdaşlarına təşəkkür edib. Daha sonra nizamnamaya uyğun olaraq akademik Ramiz Mehdiyevin akademiya prezidenti vəzifəsindən azad edilməsi ilə bağlı açıq səs vermə keçirilib. Səs vermənə yekun olaraq Ramiz Mehdiyevin müraciəti qəbul olunub. Qərar qəbul edildikdən sonra AMEA nizamnaməsinin 9.6-cı maddəsinə uyğun olaraq akademiya prezidentinin funksiyalarını icrası 1-ci Vitse-prezident akademik Arif Həşimova həvalə olunub. Qazaxıstan prezidenti Qasım Jomart Tokayevin fərmanı ilə İrəvan Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və Diplomatiya Kafedrasının dosenti Xarici İşlər Nazirinin keçmiş müavini Şavar Şöşəryan və Türkşünaslıq Kafedrasının müdiri professor Aleksandr Səfəryan Qazaxıstanın müstəqilliyinin 30 ili medalları ilə təltif edilib. Mükafatlandırma mərasimində İDU-nun rektoru Hovanes Ovanisyan, Qazaxıstanın Ermənistandakı səfiri Bolat İmanbayev və başqaları iştirak ediblər. Bu, həmin Şavaş Köçəryandır ki, uzun illər Ermənistan Xarici İşlər Nazirinin müavini postunu tutarkən Azərbaycana qarşı daim hədyan bəyanatları və çıxışları ilə yadda qalıb. Faşistin, türkofobun və qatı daşnakın biridir. Ümumiyyətlə, İrəvan Dövlət Universitetinin ölkəmizə qarşı əsas şəhər böhtan yuvası olduğu çoxdan məlumdur. Neçə-neçə erməni tarix saxtakarı, yalancı tarix professorları məhz burada yetişib və yetişdirilir. Yeri gəlmişkən, az öncə İDU-nun türkologlarından biri Azərbaycanca ermənicə danışıq kitabçası hazırlamışdı, öz məkirli hədəfini isə belə izah eləmişdi. Düşmənin dilini yaxşı bilmək lazımdır. Azərbaycana hələ də ərazi iddiasını davam etdirən və sülh müqaviləsi imzalamaqdan yayılan Ermənistanın Azərbaycana qarşı təbliğat maşını üçün yağ istehsal edən bir şər ocağının işçilərini Türk dövlətinin başçısının təltif eləməsi nə dərəcədə düzgündür? Bəs Türk əmrəliyi harda qaldı? Türk dövlətləri birliyinin üzvü olan bir ölkənin rəhbərinin Türkə faktiki gənim kəsilən və onu köçəri vəhşi köksüz adlandıran bir xalqa bu cür jestinə
Nə ehtiyac var idi? Yeri gəlmişkən Qazaxıstandakı məlum faciəvi olaylar zamanı erməni deputatlardan biri Qazaq xalqını elə bu cürdə aşağılamışdı, köçəri. Onu da xatırladaq ki, Tokayev prezident postunu tutar tutmaz, Qazaq və erməni xalqları kökü eyni olan qardaş xalqlardır kimi sərsəm açıqlama vermişdi. Azərbaycanın dinc əhalisinə qarşı Ermənistandan atılan raketləri də Tokayev müəmmalı şəkildə görməyib. Üstəlik, hələ Xarici İşlər Naziri olanda çıxışlarının birində Tokayev erməni və Qazaq xalqlarının qardaşlığından danışmışdı. Qondarma Donetsk Xalq Respublikasının mərkəzində şiddətli partlayış baş verib. Kanala Zriyanovist agentliyinə istinadən xəbər verir ki, hadisə Qondarma Respublikanın hökumət binasının yanında qeyd alınıb. Məlumata görə partlayışa səbəb avtomobildəki partlayıcı qurğunun işə salınması olub. Ardınca yanğın başlayıb. Fəsadlar barədə məlumat yoxdur.